2019-cu ilin 6 ay ərzində paytaxtda baş verən 244 yol nəqliyyat hadisəsində 77 nəfər ölüb. Bu statistika bugün Bakı Şəhər Baş Polis İdarəsində keçirilən geniş əməliyyat müşavirəsində açıqlanıb. Qeyd edilib ki, sözügedən qəzalarda 216 şəxs müxtəlif dərəcəli xəsarət alıb. 2018-ci ilin müvafiq dövrü ilə müqayisədə yol nəqliyyat hadisələrinin sayı 17,6%, ölənlərin sayı 23%, yaralıların sayı isə 15,6% azalıb.